Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil alemin. Vessalatu vesselamu ala Resulillahil emin. Habibi ilahina ve tabibi nüfusina Ebil Gasimil Mustafa Muhammed. وعلى أهل بيته الطيبين الطاهرين المعصومين المكرمين سيما الحجة بقية الله في الأراضين روحي وأرواح العالمين لتراب مقدمه الفدا ولعنة الله على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين أعوذ بالله من الشيطان الرجيم رب اشرح لي صدري ويسر لي امري واحلل عقدة من لساني يفقهوا قولي. Sözümə başlamamışdan bir məsələni qeyd edeyim ki, o məsələ də məclisin nizam intizamı ilə bağlıdır. Çox şükür Allah'a ki ciddi nizam intizama riayət olunur və məclis böyük olmasına baxmayaraq ciddi nizamla keçirilir və mən bir daha xahiş eləmək istəyirəm ki, bundan daha artıq nizam intizamına məclisin diqqət edəyək. İmam Hüseyn əleyhissalamın bir sıra xüsusiyyətləri var ki, onu 14 məsumun hamısından ayırır. Biri budur ki, yeganə imamdır ki, mübarizəyə qalxıb, açıq mübarizəyə və bütün tərəfdarları ilə bir yerdə şəhadətə çatıb. Və dedi ki, niyə görə İmam Hüseyn mübarizəyə qalxdı? Çünki dinin aradan getmə təhlükəsi var idi. Bu söz hamıya tanış sözdür. Ki, din aradan gedirdi, İmam Hüseyn onu saxladı. Amma bu günlərdə çalışdıq izah eləyək ki, bu nə mənadaydı? Yəni, necə yəni din aradan gedirdi, din təhrif olunurdu? Onu izah eləməyə çalışdıq. İmam Hüseynin digər imamlardan 14 məsumun hər birindən bir fərqi də var. O da İmam Hüseynin səhabələrindədir o fərq. İmam Hüseyn əleyhissalamın iftixar eləməli, fəxr eləməli səhabələri var idi. Heç bir imamın və peyğəmbərin İmam Hüseyninki kimi, İmam Hüseynin səhabələri kimi səhabəsi yox idi. Bu səhabələr böyük bir qəhrəmanlıq yaratdılar və əslində məqsədə çatmaqda İmam Hüseynə əvəzsiz xidmət elədilər. Bu səhabələrin bu hadisədə rolu əvəzsiz bir roldur. İmam Hüseyn əleyhissalamın əshabı, səhabələri, tərəfdarları, yanında olan silahdaşları kimi heç bir peyğəmbərin və imamın tərəfdarı yox idi. Düşmən yaxşı hesablamamışdı bəzi məsələləri. Düşmən istəmirdi ki, Kərbəlada hadisə yaransın. Onlar istəyirdilər İmam Hüseynindən beyyət alsınlar, iş bitsin, sonra da sakitcə İmam Hüseyni öldürsünlər. Belə bir qəhrəmanlıq nümunəsinin yaranmasını qətiyyən arzulamırdılar. Heç gözləmirdilər də. Bunlar istəyirdilər məsələni səs-küysüz bitirsinlər. Deyirdilər ki, İmam Hüseyn də əl-əl-əs-salam kimi güzəşdə gedəcək yəqin. Necə Həzrət Əlinin şəraiti fərqli idi deyə Həzrət Əli güzəşd eləyirdi, İmam Həsən güzəşd eləyirdi. Bunlar bunu da İmam Hüseynindən gözləyirdilər. Deyirdilər ki, İmam Hüseyn güzəşdə gedəcək və sakit məsələni həll eləyəcək. Heç bir müqavimət gözləmirdilər bunlar. Bir, bunu gözləmirdilər. İkinci, gözləmirdilər ki, kimsə İmam Hüseynə qoşular. Çünki küfəlləri tanıyırdılar, müsəlmanları tanıyırdılar. Hesablamalarında səhv eləmişdilər. İnanmırdılar ki, belə şəraitdə bir nəfər də olsun belə İmam Hüseynə qoşulacaq. Bunu hesablamamışdılar. Amma bunların gözlədiklərinin əksinə oldu. Az da olsa seçmə-seçmə insanlar İmam Hüseynə qoşuldular. Onlar heç cür gözləməzdilər Züheyr kimi bir şəxsiyyət ki, başqa cəbhədə idi, tamam, gəlsin İmam Hüseynə qoşulsun.
Heç cür gözləmirdilər. Onlar gözləmirdilər ki, hür kimi bir insan, bir nüfuzlu şəxsiyyət gəlsin İmam Hüseynə qoşulsun. Vəhəb kimi bir adam ki, Xristiyan dinində idi, gəlsin İmam Hüseynə qoşulsun. Həbib ibn Məzahir kimi nüfuzlu bir şəxsiyyət. Bu cür parlaq simaların İmam Hüseynin başına yığışmasını heç cür gözləmirdilər, arzulamırdılar. Və sonra da deyirdilər, bəlkə də yığışsalar da başına, axırda qoyub qaçarlar. Bunu gözləyirdilər. Bu təzyiqə dözməzlər. Axı, böyük bir ordunun əhatəsindədir. İndi biz burada danışırıq, siz təsəvvür eləyin, 70 neçə nəfər 30 min qoşunun əhatəsində. Bunlar gözləyirlər ki, axır biraz qalıb-qalıb qaçıb gedərlər hamısı. Amma bir nəfər də getmədi. Qulamlar da dözümlüdür, şücayətli çıxdı. İmam Hüseynin ətrafında hamısı belə oldu. Çox gözlənilməz idi bu qəhrəmanlıq düşmən üçün. O qədər gözlənilməz idi ki, çox narahat oldular və qəzəblənib o cinayətləri elədilər. O cinayətləri niyə elirdilər? Çünki çox qəzəbləndilər. Gözləmədikləri bir müqavimətlə rastlaşdılar. Ona görə əsəbləşdilər və ona görə də o qədər cinayət elədilər. Əslində, heç ehtiyac yox idi o qədər cinayətə. Bədənlərin üstündən at çapdırmaq, başları kəsmək, uşaqları öldürmək, xeymələri yandırmaq, bu qədər cinayətə ehtiyac yox idi. Amma onlar qəzəbdən bu işləri gördülər. Ona görə İmam Hüseyn xüsusi dəyər verir öz səhabəsinə. İmam Hüseyn səhabəsini tərif eləyir. Tərif eləyir, deyir, bunlar ən üstün insanlardır. Uhudda, Bədirdə nə qədər adamlar şəhid olmuşdu. Bunlar şəhidlərin ağasıdır, Kərbəla şəhidləri. Allah əmim Əbəlfəzə İmam Səccad vurur, elə bir məqam verəcək ki, qiyamətdə bütün şəhidlər ona qibt eləyəcək. Yəni, Kərbəlanın seçilmiş şəhidləri Peyğəmbərin yanında şəhid olanlara da nümunə olacaqlar qiyamətdə. Bu barədə İmam Səccad əleyhissalam buyurur. Özü tərifləyir səhabəsini. Fə inni la ə'ləmu əshabən əvfə və la xeyrən min əshabi və əhl-i beyt əbər və əvsəl min əhl-i beyti. Deyir, nə səhabəmdən üstün səhabə tanıyıram, nə əhl-i beytimdən üstün əhl-i beyt. Parlaq şəxsiyyətlər idi. Fürsət olmayıb indiyə qədər biz onların hər biri haqqında danışaq. Mən bir kitab görmüşəm, Kərbəla şəhidlərinin barəsindədir. Hər biri haqqında ayrı-ayrılıqda yazılır. Orada görürsən ki, bunlar nə əzəmətli insanlar idi. Bəzi sözləri biz eşidirik, təhlil eləmirik nədir. İmam Peyğəmbərin barəsində Quranda bilirsiniz neçə ayə var. Biri də budur ki, innaka ala xuluqin azim. Həqiqətən sən böyük bir əxlaq sahibisən, əzəmətdə əxlaq sahibisən. Allah Peyğəmbərini belə tərif eləyir. Heç bir Peyğəmbəri belə tərif eləmir. Peyğəmbərimizin əxlaqını vurğulayır ki, sən gözəl əxlaq, yəni üstün əxlaqa sahibsən. Allah Peyğəmbərin əxlaqını tərif eləyir. İmam Hüseyn əleyhissalam Əli Əkbəri meydana yola salanda deyir ki, elə bir oğul göndərirəm meydana, əşbəhun nas, xəlqəm, xulqəm və məntiqəm bir Rəsulullah. Buyurur ki, cəmaat içində yaradılış, yəni zahiri baxımdan, xulqən, əxlaq cəhətdən və danışıq cəhətdən hamıdan çox Peyğəmbər oxşayır. İmam Hüseyn elə belə söz deməz. Deyir, yəni, məsumlardan sonra bu insanların içində Əli Əkbər əxlaq baxımından Peyğəmbərə ən yaxın insandır. Yəni, bu, böyük bir əzəmətli insan üçün. Hər birin, onun oğlu olduğuna görə yox. Siz təsəvvür eləməyin, heç onun oğludur İmam Hüseyn ağanın. Amma bir şəxsiyyətə verilən qiymətdir məsum tərəfindən ki, bu əxlaq cəhətindən hamıdan çox Peyğəmbərə bənzirdi. O əxlaq ki, Quranda tərifləyib, Allah onu tərif eləyib. Kərbəlanın belə bir fərqi var ki, İmam Hüseyn səhabəsi bütün səhabələrin şahıdır, üstünüdür. Yeganə imamdır. İmamların hamısının ziyarətnamələrini açın, qoyun qabaq uza. Peyğəmbərdən başlayaraq, 14 məsumun, 12 imamın, Peyğəmbərin və xanım Zəhranın ziyarətnamələrinə baxın. Heç birində yoxdur, istisna İmam Hüseyndir ki, özünə salam verəndən sonra mütləq səhabəsinə salam verirsən.
Esselamu aleyke ya Eba Abdillah ve alel ervah elleti hallet bi finaik. Senin yolunda öldürülenlere, senin sahabeler ve salam olsun. İstisnasız özde hamısına. İkinci belə bir məsum yoxdur ki, onun sahabesinin hamısına gerek özündən sonra salam verəsən. Verməsən, ziyaret eləməmsən onu. Eşitmişsiniz de, bir nəfər dedi, mənim Hürdən xoşum gəlmirdi, ziyaretine gedəndə Kərbəlaya getmirdim onun ziyaretine. Hürrün qəbri Kərbəlanı görənlər bilir, biraz aralıdır. Nevafis adlı bir məntəqədir, yerdir. Yəni məntəqə demək olmaz, biraz aralıdır. Deyir, mən ora gedib onu ziyaret eləmirdim. Qəribi nevafis dedim, bir şey yadıma düşdü. İmam Hüseyin Aleyhisselamın bir hədisi var. Deyir ki, elə bil ki, gözümlə görürəm ki, səhranın canavarları mənim bədənimin parçalarını Neynəvadan Nevafisə qədər dartıb aparırlar. Bir alim deyir, mən bu İmam Hüseyin ağanın bu sözünün mənasını bilmirdim. Canavarlar bədənimin parçalarını Kərbəladan Nevafisə qədər. Deyir, mən baxdım, gördüm ki, şəhidlərin dəfn olunduğu yer, gördüm Hür ən uzaqda dəfn olunub, o yerin adı Nevafisdir. Yəni bunlar o qədər uca insanlardı ki, İmam Hüseyin deyir, onlar bədənimin parçaları idi. Canavar deyəndə də Yezidin qoşununu nəzərdə tutur. Yəni elə bil bədənimin bir hissələridir. O alim deyir, mən Hürrü ziyarət eləmirdim ki, axır-axırda gəldi, qoşuldu İmam Hüseyni mühasirəyə alandan sonra. Nəsə ürəyim qızmırdı. Deyir, mən Kərbəlaya getdim, yenə də öz adətim üzrə onu ziyarət eləmədim. İmam Hüseyni ziyarət elədim, yatdım yuxuda, ağa gəldi mənə dedi ki, Hürrü ziyarət eləməmiş mənim ziyarətimə gəlmə. Onların hamısının böyük bir dəyəri var, qiyməti var. Kərbəla olmasaydı, biz bilməzdik ki, bir cəmiyyət öz imamına necə münasibətdə olmalıdır imamı ilə, necə təslim olmalıdır. Kərbəla bunun nümunəsidir, modelidir. Vilayət imamın vilayəti ilə yaşayan bir cəmiyyət necə olar? Onu 72 nəfərin timsalında İmam Hüseyn göstərdi bizə. Peyğəmbərin ətrafında elələri var idi ki, etiraz edirdilər Peyğəmbərə. Bəziləri etirazı sualla bildirirdi. Bəziləri danışmasaydı da içində etiraz edirdilər. Və Quran nə buyurur? Buyurur ki, o vaxta qədər ki, sən bir şeyi hökm eləyəsən, onlar tam qəlbindən razı olmasalar müsəlman deyirlər, onlar iman gətirməyiblər. Yəni iman gətirməyin şərti budur. Peyğəmbər döyüşlərdə qışqırırdı onların dalınca ki, qaçmayın, qaçmayın. Belə səhabələr idi. Hamısı yox. Yaxşıları da var idi. Da onu eşitmişsiniz, bilirsiniz. Amma bir çoxu belə idi. Təbukda Peyğəmbəri öz səhabələri öldürmək istirdi. Əl-Əleyhisselamın səhabələrindən xəbəri öz var. Neçə dənə Malik var idi o səhabələrin içində? Malik şəhid olanda çıxdı minbərin üstünə, üzünə vururdu Əl-Əleyhisselam. Üzə vurub ağlamaq Həzrət Əlidən qalıb. Yazırlar ki, üzünə vururdu, ağlayırdı, dedi, eyninə mislu Malik. Hanı Malikin bənzəri? Hanı Malik kimi bir nəfər adam? Eyninə mislu Malik. Kərbəlada isə belə bir insanlar, hamısı Malik kimiydi. Hamısı. İmam Hüseyin zirvəni göstərdi Kərbəlada. Onlar bütün hüceyrələri ilə imama təslim olan adamlar idi. İmam Hüseyin onların içində rahat idi. Həzrət Əli deyirdi ki, gedək mənlə döyüşə, getmirdilər. İmam Hüseyin deyirdi ki, çıxın gedin, getmirdilər. Fərqə bax. Həzrət Əli deyirdi, gedək döyüşə, deyirdilər istidir. Bir gün deyirdilər, soyuqdur. İmam Hüseyin bunlara deyirdi ki, çıxın gedin, getmirdilər. Fərq çox böyük idi. Bu sözdən bir səhv nəticə ala bilər bəzi adamlar ki, din məyər deyir insan kör-körənə kiməsə itayət eləsin. Bir adama deyəndə ki, imamın sahabələri gərək imamlarına təslim olsunlar, iki nəticə əldə eləyə bilər.
Birincisi budur ki, deyər ki, bu din deyir ki, adam imamına çor-çorana təslim olmalıdır. Yəni bu fanatizmdir. Bu bir nəticədir. İkinci nəticə budur ki, ağıllılar belə nəticə çıxardar ki, bu din çox ali bir dindir. İstəyir ki, imamlarının ətrafında ağıllı insanlar olsun, işarədən imamı başa düşsünlər. İmam bir hərf deyəndə bunlar cümləni başa düşsünlər. Din itayət deyəndə bunu nəzərdə tutur. Bəsirətli, ağıllı insanlar məsum imama belə təslim olur, ağılla təslim olur. Bu çox dərin fəlsəfi mövzudur, mən daxil olmaq istəmirəm. Amma bunu yadda saxlayın ki, imama itayət ağla itayətə bərabərdir. Odur ki, burada kör-körənəlikdən söhbət gedə bilməz. Bir adam öz ağlının hökmü ilə yaşasa ona fanat deyərik, demərik. Ağıllı adamdır ki, ağlına qulaq asır. İmama qulaq asan da ağıllı adamdır. Çünki imamla ağıl eyni şeydir. Hədisdə var, iki peyğəmbər var, daxili və xarici. Daxili peyğəmbər ağıldır. Ağılla peyğəmbər, əqli kul deyirlər peyğəmbərə fəlsəfədə. Yəni, ağlın özü peyğəmbərdir. Odur ki, məsuma itayət, ağla itayətdir. Qiyamət günündə birini çağırsan ki, imama niyə itayət eləmədin? Deyəcək ki, məsələn, ağlıma batmırdı sözləri, ağlıma zidd idi. Orada ona göstərəcəklər ki, imamın sözü ağla zidd ola bilməz. Onun bir-bir xəstəliklərini özünə göstərəcəklər ki, bax, bu xislətlər sənə mani olurdu ki, imamın sözünə təslim olasan, tabi olasan. Həzrət Əl-Əl-Əsəlam kör-körana itayət eləyən kütlə yığa bilərdi başına Muaviyyə kimi. Niyə adamları az idi bunların? Çünki bunlar ağıllı adamların sorağına çıxmışdılar. Bunlara ağıllı, bəsirətli insanlar lazım idi. Muaviyyə 100 hilə ilə başına adam toplayırdısa, Əliyə say lazım deyirdi, insan lazım idi. Bəsirətli, ağıllı insan lazım idi. İslamı tanıyan, həqiqəti tanıyan insanlar lazım idi. Bunlara elə insan lazım idi ki, su içməyə, ovcuna suyu götürə, suyu içməyə, imamın əmri olmadan, ağılının hökmü ilə bu işi görə. İmam yanında deyil, özü fəratın kənarında təkdir Həzrət Əbəlfə. Suyu alır ovcuna, tökür yerə. Ki, sən susuzdursa, mən su içə bilmərəm. Bax, bu itayətdən söhbət gedir. O insanlar dinşünas, zamanşünas ağıllı insanlar idi. İmama, adil rəhbərə itayət, ağla itayətlə bərabərdir. Bu itayətin müsbət növüdür. Yeganə itayətdir ki, onu din bəyənir. O da məsuma və adil insana itayətdir. O itayət elə ağla itayətdir, eyni şeydir. Kərbəlada belə bir bəsirət, bir şans düşdü tarixi fürsət. İmam Hüseyn yığdı bütün bəsirətli insanları başına və göstərdi ki, imam yetişdirdiyi cəmiyyət necə olur? Vilayət şüası ilə, vilayətin kölgəsində yaşayan cəmiyyət necə olur? Hamısı bəsirət sahibidir. İşarədən bir-birini başa düşürdülər. Elə bir həmahənglik vardı Kərbəlada. Bir dəstəsi alim idi, bir dəstəsi avam idi, amma hamısı bəsirətli idi. Avam olmaq ayıb deyil, ağıllı avamlar çoxdur və nadan alimlər də çoxdur. Nadan alimlər onlardan daha çoxdur. Ağıllı olar insan, savadı az olar, bu eyib deyil insan üçün. Amma birinin savadı olar, amma bəsirəti ağlı olmasa bu böyük nöqsandır. Şureyh Qazi Kufənin alimi idi, İmam Hüseynin qətlinə fətva verdi, amma neçə avam var idi. İmam Hüseynin yanındakı ağlıyla həqiqəti tapmışdılar. Ağıllı olmaq üçün bir xüsusiyyət lazımdır ki, insan gərək təmiz olsun, pak olsun. Ruh təmiz olmasa insan ağla tabi olmur. Və qəlbi gərək necə təmiz deyəsən, mən haşiyə kimi bunu deyirəm və sözümü yekunlaşdırıram. Çalışacağım ki, az vaxt uzalım, əzadarlığa vaxt çox qalsın. Qəlbi necə təmizləyəsən, qəlbi təmizləməyin ən gözəl yolu eşqdir.
Adam bir təmiz adamı tapsın, imamı onun eşkini, məhəbbətini qəlbinə bıraxsın. O məhəbbət özü ürəyi düzəldəcək. Bir də görəcəksən qəlbdə təkəbbürdən, həsəddən, dünya pərəstlikdən, tamahdan əsər əlamət qalmayır. Məhəbbət vasitəsilə islah olmaq. Bizim ruhumuzla imam və peyğəmbərlərin arasında bir gizli əlaqə var. Əslində ruhumuz belə yaranıb ki, bütün quruluşu peyğəmbəri və imamı sevməyə hesablanıb. Bizim ruhumuzun quruluşu belədir. Bizim ruhumuz, əgər ona xarab eləməsək, imamı ona, peyğəmbəri ona göstərəndə ruhumuzu cəzb eləməlidir. Ona görə zərrə qədər vicdanı olan insanlar bunları görən kimi bunlara aşıq olurdu. Və o eşq onları islah eləyirdi axıra qədər. Əli ibn Hatəm gəldi, müşrik idi, bütpərəst idi. Eşitdi, peyğəmbər var, gəldi, səhv eləmirəmsə Hatəm-i Tayinin oğlu idi. Əgər səhv eləmirəmsə, hər halda hər kim idi, müşrik idi. Gəldi peyğəmbərə, peyğəmbərlə tanış olmağa. Dedi, mən bunu görmək istəyirəm. Dedilər, məsciddədir, gözdə çıxsın. Dedi, qapının ağzında dayandı, peyğəmbər çıxdı, onunla görüşdü ədəblə. Yolda deyir, mən baxıram peyğəmbərə, görürəm, bu qeyri-adi adamdır. Gözəl əxlaq nümunəsidir. Dedi, gedir, mən də yanı ilə gedirəm. Gəldi evlərinə, dedi, buyur evə. O müşrik bütpərəst, bu da Allahın rəsulu. Deyir, dedi, əyləş, oturmaq istəyəndə, dedi, deyən, əbasını çıxartdı, bükdü, qoydu mənim altıma, öz oturdu həsrin üstündə. Dedi, buyur, sözün nədir? Dedi, heç bir sözüm yoxdur. Mən sənə iman gətirdim. Mən sənə iman gətirdim. Biraz bütə də ibadət eləyib, səhv eləyib, yolu azıb, amma vicdanını qoruyub, saxlayıbsa, bir baxışı ilə peyğəmbərə məftun oldu və sonradan bu müşrik bir dərəcəyə çatdı ki, üç oğlu Həzrət Əlinin yolunda şəhid oldu. Muaviyyə ona dedi ki, Həzrət Əli sənin barəndə insafsızlıq elədi. Dedi, niyə? Dedi, üç oğlun öldü, onun oğlanları sağ qaldı. Bu baxdı, dedi ki, mən insafsızlıq elədim Əli haqqında ki, üç oğlum ölüb özüm sağ qalmışam. Mən insafsızlıq eləmişəm. Eşqlə islah olan insanlar qəribə bir məqamlara çatırlar. Bunu neçə dəfələrlə danışmışam ki, bir peyk idi Ömər Səd göndərmişdi, amma onların içində vicdanı oyaq insanlar var idi. O peyk elçi gəldi İmam Ömər Səd'in sözünü İmam Hüseynə çatdırmağa, çadırı açdılar, girdi içəri, dedi, Əs-salamu aleykə ya Əbu Abdillah, ədəb göstərdi İmam Hüseynə. İmam gözün qaldırdı, dedi, və aleykə salam və rəhmətullah və bərəkat. Bu deyir, diyandı, imam dedi, sözü dinən. Dedi, heç bir sözüm yoxdur. Mən düşmən deyiləm ki, söz gətirəm sənə. Mən elə sənin adamınam, mən səninənəm. Bir baxışla, insanın ruhu ilə imam arasında gizli bir əlaqə var. Allah Kərbəlada qəribə səhnələr yaradıb. Bunu neçə il qabaqdan da danışmışam. Vəhəb barədə ki, İmam Hüseyn gəlir özü onun evinə, o məsumdur da bilir kimdə istedad var. Vəhəb xristiyan dinindədir. Anası ilə yoldaşı evdə olur. Qapını döyür, açırlar, deyir, Vəhəb evdədir, deyirlər, yox. Deyərsiniz ki, Hüseyn ibn Əli onu axtarırdı. Sonuncu peyğəmbərin nəvəsi. Bunu deyir, gedir. Vəhəb evə gəlir, deyirlər, belə bir əlamətdə adam səni soruşdu. Kərbəlaya getməmişdən qabaq idi, yoldaydı. Deyir, bu nəsə, deyir, bu nə əcəb, mənlə nə işi var? Qaça-qaça gedir, yolda tapır İmam Hüseyni. Tapır da, nə olur bilinmir. Elə ilk görüşündən qoşulur İmam Hüseyni, sonra da bilirsiniz, oxumusunuz ki, Vəhəb nə qəhrəmanlıq göstərir, anası da həyat yoldaşıdır. Onun həyat yoldaşını da orada şəhadətə çatdırırlar. Vəhəbin anası olur ki, o başı kəsib atırlar ona tərəf, başı götürür, atır düşmənə tərəf, deyir, mən... Biz Allah yolunda verdiyimiz qurbanı geri qəbul eləmirik. Hüseynin eşqi ilə belə bir zirviyə gəlib ucalırlar bu insanlar. İmam Hüseyn əleyhissalam başına bu cür insanları toplamaqla nümunə göstərdi insanlığa. Onlar gözləmirdilər belə bir qəhrəmanlıq nümunələrini. Onlar gözləyirdi İmam Hüseynin yanındakılar qoyub qaçar, amma Aşura gecəsi özlərindən 30 neçə nəfər keçdi İmam Hüseynə tərəf. Öz qoşunlarından 30 neçə nəfər insan keçdi İmam Hüseyn əleyhissalama tərəf.
İmam Hüseyin'den qabaq İmam Həsənin sahabeleri İmam Həsənə deyirdilər ki, qiyam niyə eləmirsən, niyə sülh bağladın? Deyirdi, mənim adamım yoxdur, başa düşmürdülər. Deyirdilər, sən möminləri zəll eləyənsən. Amma İmam Hüseyin'dən sonra İmam Sadiqə deyəndə niyə qiyam eləmirsən? İmam Sadiq deyirdi, mənim adamım yoxdur, hamısı başını aşağı salırdılar ki, düzdür, biz Abbas İbni Əli, Əli Əkbər, Həbib İbni Məzahir ola bilməli. İmam Hüseyin bu zirvəni göstərdi onlara. Bu dərəcələri göstərdi. Və mən bu məclislərdə sizlərdən xahişim budur ki, həmişə gözünüz o zirvədə olsun. O insanlara baxsız, çalışarsınız ki, fəzilətdə onlara çatasınız, onlara oxşayasınız və həm də qürur götürməz siz heç vaxt. Bir iki dənə namaz qılıb qürurlananda baxın onlara, deyin, o hara, mən hara. Onda adam öz yerini tanıyacaq, kim olduğunu biləcək. 14 məsumun içində yeganə İmam Hüseyn əleyhissalam idi ki, belə bir fürsət tapdı və bir dəfə göstərdi ki, bizim istədiyimiz cəmiyyət necədir? Adam imamına, rəhbərinə necə tabi olar? Və bunu Kərbəla şəhidləri göstərdi. Adam birinə necə aşıq olar? Necə işarədən başa düşər? İnşallah gələn vaxtlarda, gələn söhbətlərimizdə nümunələr danışarıq. Keçən illərdə də danışmışıq ki, nə böyük fədakarlıqlar göstərdilər. Müxtəlif ictimai mövqeyə sahib olan insanlar idi. Amma necə imamlarının yolunda fədakarlıq elədilər, özdə hamısı xəcalətli halda dünyadan köçdülər ki, görəsən lazım olanı eləyə bildiyi yoxsa yox. Ən başlıcası da budur. Canıvı verəsən, o özü nə qədər dəyərlidir, ondan dəyərlisi bilirsiniz nədir? Ondan dəyərlisi budur ki, görəsən bu naqabil canımın bir qiyməti vardı İmam Hüseynə verdim, qəbul olunar görəsən. Və bunlar bu mərifətin sahibləridir. O qara qulam necə yalvarırdı İmam Hüseynə ki, ağa icazə verin, mən də gedim. Ağa ona deyirdi ki, get sən rahat yaşa, sən azadsan. İmam azadsan deyəndə elə bil ox batırdı onun sinəsinə. Deyirdi, mən təzə əsirliyi qəbul eləmişəm, eşqün əsiriyəm, məni bu əsirlikdən azad eləmə. Mən sənin əsarət zəncir, eşqün əsarət zəncirlərini boynuma taxmışam. Mənim üçün azadlıq sənə əsir olmaqdır. Sənə əsir olmayan insanlar kölədilər, mən elə indi azadam. Nə qədər istəyirdi geçsin, imam icazə vermirdi. Axırda dedi, yəqin ki, ləyaqətim yoxdur, qanımın qiyməti yoxdur, istəmirsiniz bu qara qanımı sizin paç qanınıza qarışdırım. Elə bil ki, bilirdi imam sənə necə təsir eləsin. İmam dedi, yox, elə demə. Mən sənə görə dedim. İcazə aldı, getdi meydana. O şəhid olandan sonra İmam Hüseyn onun başının üstündə dua elədi ki, İlahi, mənim bu qulamımın üzünü ağ və qoxusunu ətirir elə. Deyir, onun cənazəsindən müşk qoxusu yayılırdı Kərbəlaya. Qulam atdan yerə düşür, görüb gözü ilə ki, hamı İmam Hüseynə salam deyir atdan yıxılandı. Bu da üzün çevirdi xeymələrə tərəf, aleykə minni salam ya Əbu Abdillah, məndən sənə salam olsun. Bu xuda hafiz deməkdir, yəni sağ ol. Atdan yerə düşdü, üzünü qoyub torpağın üstünə. Təbii ki, mən bilmirəm o nə düşünürdü. Bilmirəm, heç kəs bilmir onun beynindən nə fikirlər keçirdi. Amma ehtimal verirəm ki, bəlkə də öz-özünə düşünürdü ki, İmam Hüseyn hamının başının üstünə gəlir şəhidlərin. Görəsən, mənim də başımın üstünə gələr yoxsa yox. Yəqin bunu düşünürdü bəlkə də. Çünki o aşıqların ölən anda əsas arzuları İmam Hüseyni görmək idi. Bəlkə də bu düşüncədə idi, gördü ki, kimsə yaxınlaşır ona. Taqəti yox idi, baxsın, başın qaldırsın. İmam Hüseyn gəldi, oturdu, onun başını yerdən götürdü, çəkdi, qoydu dizinin üstünə. Bu gözün açdı, gördü İmam Hüseyn əleyhissalamdır. Deyirəm, nə mərifət sahibi idilər.
necə mərifətli insanlar idi. Mərifəti bundaydı ki, üzün çəkdi İmam Hüseynin ətəyindən. Çəkdi İmam Hüseynin ətəyindən. Çəkdi, qoydu yerə. Öz-özünə dedi ki, mən kim İmam Hüseynin ətəyinə baş qoymaq hara? Ora gərək Əli Əkbər baş qoysun. Məndə nə ləyaqət var, başımı qoyum İmam Hüseynin dizinə rahat uzanım, indi o məni qəbul edir, o ağadır, mən ki özümü tanıyıram, məndə nə ləyaqət. Başını çəkdi, qoydu yerə, onda İmam Hüseyn hamını təəccübləndirən hərəkət elədi. Hamı baxdı, heyrətə düşdü. Gördülər İmam Hüseyn əyildi, insan birinin üzünə üzün qoyanda necə əyilər, uzandı yerə, üzünü qoydu onun üzünə. Bilirsiniz, bir Əli Əkbərin üzünə üzün qoymuşdu ondan başqa, başqa heç kimin. Bu gözün açdı, gördü ki, ağası, mövlası üzün qoyub onun üzünə. Onu da sevindi, bu sözü dedi və dünyadan köçdü, dedi, mən misli, mən misli. Ay dünya, kim mənim kimi bəxtəvərdi? Vəzə İbn Rəsulillah xəddəhu alə xəddi. Peyğəmbərin balası Zəhranın oğlu üzünü mənim üzümə qoyub. Təbəssəmə summə sara ilə Rəbbi. Güldü və canını Allaha tapşırdı. Tələsdi Allaha tərəf. Belə bir mərifət sahibləri idi. Ona görə İmam Hüseyn tək qalıb meydanda deyir həl min nasirin yansuruni. İmam Hüseynin qəribliyi fəryadıdır. Adamın ürəyin parçalayan fəryaddır. Deyir, bir nəfər varmı mənə kömək eləyə? Tək qalıb. Bu sahabələr qoymadılar, can bədənlərində olanda İmam Hüseyn şəhid olan. Həlmin Nasirin Yansuruni, bir nəfər yoxdur mu Peyğəmbərin balasına kömək eləyə? Gördü, cavab yoxdur. Baxdı cənazələrə, ay Zuhir, ay Müslim, ay Həbib, niyə uzanmısınız? Qalxın Peyğəmbər üzün balasını müdafiə eləyin. Görmürsünüz, tək qalmışam meydanda. Ax, siz imkan verməzdiniz buna. Deyir, bu məqamda çadırdan Əli Əsğərin ağlamaq səsi gəldi. Əli Əsğər özün kəcavədən atır yerə. Mənası budur, yəni atacan, gəldim kömək və. Adamsızsan, narahat olma, mən köməyinəm. Qayıtdı xeymələrə tərəf. Bacı, balamı gətir, ondan vidalaşın. Gəlib ürək yandıran sözlərə çatmışıq. Ən ağır səhnələrindən biridir Kərbəlanın. Dedilər, Muxtar qiyam elədi, qisasuzu aldı. İmam Səccada dedilər. Dedilər, ağa gözün aydın olsun. Muxtar qiyam elədi, qisasuzu aldı. Bilirsiniz, birinci nə soruşdu? Soruşdu, hərməli ilə neynədi? Əli Əsğərin qatili ilə. Balamı verin, onunla vidalaşın. Aldı qucağına, öpür üzündən, gözündən. İmam öz balası ilə vidalaşır. Uşağın boğazı görsəndi. Uşağın boğazı görsəndi, boğazının ağlığı görsəndi. Ömər Səd baxdı hərməliyə, nə durmusan, bax gör. Oxu çək at. Dedi, kimi atasın vurun uşağı, dedi, uşağı at, uşağı vur. Oxu attı, sancıldı uşağın boğazına. İmam Hüseyn ağanın qollarına düşdü, baş üzüldü, dəridən sallanan halda düşdü İmam Hüseyn ağanın qollarına. Üç dənə ox gətirmişdi hərmələ. Biri ilə Əbəlfəzli atdan yerə saldı, biri ilə İmam Hüseyni şəhid elədi. İndi siz təsəvvür eləyin, Əbəlfəzli atdan yerə salan ox, gör 6 aylıq uşağa neynəyər. Baş üzüldü, gəldi, düşdü ağanın qollarına. Düşmən deyir, elə yandım Hüseynə. Qalıb meydanda nə döyüşə gedə bilir, nə çadırlara. Çadırlar tərəfdə uşağın anası Rubab. Oturub, necə aparsın uşağı?
Həmişə Zeynəb köməyə gəlib. Zeynəb gördü uzaqdan Hüseyn gəlir, qucağında 6 aylıq uşağı gətirir. Çıxdı xeymədən saralan rəngi və bacın qurban. Hüseyn bu dilsiz neynəmişdi? Dedi, bacı al bu uşağı məndən, apar, ver anası Rubaba. O qərib Hüseyn, adamsız Hüseyn düşüb Zeynəbin dalıcan Zeynəb uşağı aparır anasına verə. Rubab xeymədən çıxdı, gördü balası bibisinin qucağında yaralı vəziyyətdə. Amma birdən gözü İmam Hüseynə sataşdı. Gördü İmam Hüseyn arxada dayanıb başını salıb aşağı. Doğrudan fəzilətli xanımıydı Rubab. İmam Hüseynin ən fəzilətli xanımıydı. Deyir, uşağı götürmədi bibisinin qucağından. Gəldi, dolandı İmam Hüseynin başına. Ağa, başı aşağı salmışsan, məndən xəcalla çəksən. Ağa, məni anın Zəhra yanında xəcalətli eləmə. Mənim canım da sənə qurban, övladım da sənə qurban. Nəyim var sənə fəda olsun. İmam Hüseynindən sonra deyir, heç vaxt sərin su içmədi Rubab. Deyirdi, mənim Hüseynimi susuz öldürüblər. Hamı kölgəyə keçər oturar, gün qabağında otururdu. Deyirdi, Hüseynim gün qabağında can verdi. Mədinədə ərəblərin adəti var, deyir, birini yastan çıxardanda ona kəniz bağışlayarlar. Mədinənin xanımları dedilər, kəniz hədiyə eləyək Zeynəbə, onu əzadan çıxardaq, yastan çıxardaq. Amma evə gəlib girəndə gördülər, bir saçı ağarmış xanım oturub qapıda, Rubabı gördülər. Dedilər, Zeynəb təzə kəniz alıb özünə. Dedilər, xanım gəlmişdi sənə kəniz hədiyə eləyək, deyəsən kənizi dəyişmisən. Zeynəb ağlaya-ağlaya dedi, bir iştibahuz ilə qəlbimi kebab elədiniz. Evin əzizi odur, siz kəniz hesab elədiniz. Anam Zəhranın gəlinidir. Yazırlar, bir ildən çox yaşamadı İmam Hüseyn'dən sonra. Bəzi tarixçilər yazır, Kərbəlada dünyadan köçdü, orada dəfn elədilər. Əla lənətullah ələl qovmiz zalimin. La havla ve la kuvvete illa billah el aliyyil azim. Asgarim ey menimiz değil balam. Asgarim ey menimiz deyil balam, lay lay gəmli balam, lay lay gəmli balam. Hazıram öz canıma dərdün alam, lay lay gəmli balam, lay lay gəmli balam. Buna bəs xod verazı. Əsgərim ey mənimiz deyil balam, ana öz balası necə oxşayar, lay lay gəmli balam, lay lay gəmli balam. Mən bunu Kərbəlada oxumuşam, and olsun İmam Hüseynə tufan olub. Hazıram öz canıma dərdün alam, lay lay gəmli balam, lay lay gəmli balam. Səbr elə qurban olum göz yaşıva, mən dolanam başıva, mən dolanam başıva. Gün sayardım çatasan bir yaşıva, mən dolanam başıva,
mən dolanam başova. Qoyma bu xeymələrə nalə salam. Lay lay gəmli balam, lay lay gəmli balam. Əgər ürəyin istir bu gecə xanım rubabın dilinə bu balıya lay lay çal. Balam lay lay gülüm lay. Lay lay gülüm lay lay balam lay. Oğlu ölen ana kimi ne olar gülüm lay. Lay lay gülüm lay lay. Gözlerin yumma kulak ver sözüme. Gözelim bak üzüme. Gözelim bak özüme. Ağladıkça deyirəm öz özüme. Gözelim bak üzüme. Gözelim bak üzüme. Sənə lay lay gərək ahəstə çalam. Lay lay gəmli balam. Lay lay gəmli balam. Balam lay lay gülüm. Hardasan səs ver balam lay. Sən Əli Əsxər canı gülüm lay lay balam. Balam elə diyardı Ali biləm gözüm güləsin sıxmaq ilə su gələcək. Biləm gözüm güləsin sıxmaq ilə su gələcək. Həmin sudan balam içsə dəqiqə dincələcək. Həmin bu gözlər olar ey xuda dəva balama. İki gözüm giləsin eylərəm fəda balama. İki gözüm giləsin eylərəm fəda balama. Hacı buyurdu helə əyləşərdi gün qabağında. Bir gün əyləşib gün qabağında xanım rubabin qardaşları gəldi Mədiniyə bacılarını aparmağa. Gəldilər qapını döydülər xanım rubab durdu qapını açdı. Amma qardaşlar bacını gördülər amma tanımadılar. Dedilər Ayçəniz xanım bizim bu evdə bir dənə rubab adında bacımız var. Gəlmiş onu aparmağa. Xanım belə yana yana ağladı. Dedi qardaşlarım deməyin Adimə külfət. Mən axtardığı zam deyiləm özgəsi vallah mən elə öz bacızam. Ya Hüseyn ayaq bala bala. İmam bu balanı gətirdi düşmən bərabərinə. Dedi zalimlər bir zərrə su balama ehsan eləyin. Amma bilmirəm o hərmələ nə elədi. Yazırlar fəzəbəhu minəl uzunu iləl uzun. Elə oxu yatdı. Ox bu qulağın dibindən girdi. Buradan xaric aldı. Ax, ax, ax. İmam nə elədi? İmam nə elədi? Üzün dolandırdı səmaya. Ey xuda özün
ağlanan Əli Əzğərimdir bu. Qanini sənə töhvə yolluram, ərşü və sənin zivərimdir bu. Allah oxlanıb balam, müntəhayə məqsudə çatmışam. Qanlı qundağım bağrıma basıb, sərbəsər özüm qanə batmışam. Allah əsğərim elə halimi pozub, əcbərimi yadda çıxartmışam. Ya Allah, ah imam gördü, Allah göydən nida gəldi. Səylə sələş ya Hüseyn, qanlı cəmalə bağlama. Təlli ənincə xeymiyə, səbr eləsinə dağlama. Hər mələni sevindirib, düşməli cildə ağlama. Uca de ya Hüseyn, ah Hüseyn, Hüseyn. İmam neylədi? Axı adamın çətin günü olanda qardaşın çağırar, atasın çağırar, anasın çağırar. İmam bilmirəm nə haldaydı, nənəsi Zəhra yadına düşdü. Üzün dolandırdı bəqi səmdinə, ay nənə, nənə ya Fatimə gəl, oğlu bir yadı və sal. Möhsünü qoy beşiyə, əzğəri ağucu və nənə, nənə, ay nənə. İmam avara qaldı, neyləyim Allah. Gəldi xeymələrə, Zeynəb çıxdı qabağa. Hüseyn belə baxdı, gördü Əli Əsğərin. Axı gedəndə ağ köynək salmışdılar Əli Əsğərin. Amma gördü o ağ köynək qana bələnib. Belə aldı qucağına balanı, dedi Əsğərim, gedəndə yolda səni kim görübdi, dindirdi, libasivi dəyişib qırmızı geyindirdi. Libası qırmızını kim rəva bilibdi bala, çıxardı onu gələcək, Əkbərin ölübdü bala. Yandım Allah, ay, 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 ah, ah, ay, ah. İmam neylədi, üzün dolandırdı səmaya. Ey mənim dadı xahim Allah, ey mənim dadı xahim Allah, yoxdur sənsiz pənahim Allah. Oxlanıb, qulaq aç, qulaq aç, oxlanıb əsğərim əlimdə, dildə var suzu ahim Allah. Qoy bir də deyim nə olar. Ey mənim dadı xahim Allah, yoxdur sən siz pənahim Allah. Oxlanıb əzğərim əlimdə, dildə var suzu ahim Allah. Xeymiyə getsə bu cənazə, ah, hər mələ oğluma oxaddı, dildəki dərdimi çoxaddı. Çöhrəyi asiman qaraldı, ağ bələk tazə qanə batdı. Allah Allah Allah, Allah Allah, özün şahid ol, özün şahid ol, balam oxlandı. Ayaq, ayaq, ayaq. Amma bu roza yadıma düşdü, bilmirəm taqətim var oxuyum yoxsa yox. Elə ki imam dedi, Zeynəbim get balamı gətir. Xanım Zeynəb gəldi, dedi Ruba, balanı ver, aparım Hüseynim istir balanı apara.
Dedi Zeynep, an verirəm nənən Zəhraya, mənə bir dəqiqə icazə verəsən, neylədi? Balanın köynəyin çıxatdı, ağ geyindirdi, verdi Zeynəbə. Xanım Zeynəbdir, gətirdim balanı Hüseynə verəndə mənə bax, gördüm balanın dırnaqları qandı. Gördüm balanın dırnaqları qandı. Dedim Hüseyn, bu qan nə qandı Hüseyn? Anam oğlu, bu qan nə qandı? Dedi Zeynəbim, gedirəm, amma gedir Rubabın özündən xəbər al. Zeynəb gəldi, dedi Rubab, balanı verəndə Hüseynə, gördüm dırnaqlarında qan var. Ah Rubab, bu qan nə qandı? Dey Rubab, başın saldı acağa, mənə bax, yağazı nazdı. Dedi Zeynəb, bir bax, dırnaqları yerdi. Adam duzum alilay lay, niye yumum di dodağım, meler kuzum alilay lay, lay lay ali. Ey canım bala, lay lay eli. Ey canım bala, can yarali. Qurbanım bala, can yarali. Mənə bax, mənə bax, sinəm düz vurmursan. Mənə bax, əlif saxla. Lay lay eli. Ey canım bala, lay lay eli. Ey canım bala, can yarali. Qurbanım bala, gözəlim, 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 lay lay. Sənə qəbri qazar, özəlim, lay lay. Gözəlim, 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 lay lay. Sənə qəbri qazar, özəlim, lay lay. Gözəlim, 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 lay lay. Sana gel, merhaba sana gözlerim, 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 sana geldi razı.
Güzelim, güzelim.
Sənə qəbri qazar özəlim lay lay gözəlim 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 lay lay sənə qəbri qazar özəlim lay lay sənə qəbri qazar özəlim lay lay sənə özəlim kim olur əlim hoş gitsəm xeymədə aləm olur Əli boş gitsem xeymada alem olur Menden uzan düşsün gəm üstə gəm olur Korkma olur beşiyim bu sinem olur Korkma olur beşiyim bu sinem olur Vay vay Can yaralı, can yaralı. Kurbanım bala, kurbanım bala. Gözelim, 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 lay lay. Gözelim, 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 lay lay. Sana kalbi kazan, gözelim, lay lay. Asgarim, gülü hoş menzarim Ey Ali Asgarim, gülü hoş menzarim Sen gedenden kalıp sineden ellerim Oxlandın kuş tek oldun yaralı Düşdün anından oğul, oğlum yaralı Lay lay, lay lay Südəmər oğlum, südəmər oğlum Lay lay, lay lay Südəmər oğlum, südəmər Her yerde sen lay lay denen lay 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 Südəmər oğlum Südəmər oğlum Ey Ali Əsgərim Gülü xoş mənzərim Sən gedən nən qalıb Sinədə əllərim Oxlandın quş tək Oldun yaralı Düşdün anından Oğlum aralı Lay lay, lay lay Südəmər oğlu Gün batar, ay çıxar Qəlbimi qəm sıxar Gün batar, ay çıxar Qəlbimi qəm yıxar Ayağdan anobi Sənim dərdün yıxar Yuxuma bari Gəl hər dəm Qoy gülməyümdən Sinə mənə həm Lay lay, lay lay Gülməmər oğlum Gülməmər oğlum Lay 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 Südəmər oğlum Lay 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 Südəmər oğlum Südəmər oğlum
Oldum gözel yahulardan, gözel yahulardan, gülü hoş bulardan, sorahu vi Allah eşne ahulardan, bilmezler ama kardasam oldum. Yel yatar, tufan yatar, yatmaz Hüseyin'in pertemi. Yel yatar, tufan yatar, yel yatar, tufan yatar, yatmaz Hüseyin'in pertemi. Alemi imkan yatar, yatmaz Hüseyin'in pertemi. Alemi imkan yatar, yatmaz Hüseyin. Yel yatar, yel yatar, tufan yatar. Yel yatar, yel yatar. Bir de yel yatar, tufan yatar, yatmaz. Alem imkan, alemi tar, yatmaz Hüseyin'in pertemi. Alemi yatar, yatmaz Hüseyin'in pertemi. Yel yatar, tufan yatar. Ses ver! Yel Hüseyin'in pertemi. Eşkına ses ver kurba. Yel yatar, tufan yatar, yatmaz Hüseyin'in pertemi. Alemi imkan yatar, yatmaz Hüseyin'in pertemi. Alemi imkan yatar, yatmaz Hüseyin'in pertemi. Yedi derya bir yana, yedi derya bir yana, etşan galanla bir yana, nesle Adem bir yana, yetmiş mügerreb bir yana, yetmiş aşık bir yana, yetmiş aşık bir yana, tek gemli Zeynep bir yana. Bildi yorgun zan yatar, yatmaz Hüseyin'in pertemi. Bildi yorgun zan yatar, yatmaz Hüseyin'in pertemi. Yel yatar, yel yatar, yatmaz Hüseyin'in pertemi. Ses ver, yel yatar, yatmaz Hüseyin'in pertemi. Alemi imkan yatar, yatmaz Hüseyin'in pertemi. Alemi yatmaz Hüseyin'in pertemi. Ey haremeyne naz eden, ey haremeyne naz eden, türbeti kanlı Kerbela. Ey haremeyne naz eden, türbeti kanlı Kerbela. Sende ağam Hüseyin yatıp, sureti kanlı Kerbela. Sende ağam Hüseyin yatıp, sureti kanlı Kerbela. Ey haremeyne ben türbeti. Bir de ey haremeyne, ey haremeyne türbeti kanlı Kerbela. Sende ağam, sende ağam Hüseyin yatıp, sureti kanlı Kerbela. Sende ağam Hüseyin yatıp, la telle çıxanda ağladım, nale-i gam diye diye. Ay maşallah. Bah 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 bah. Telle çıxanda ağladım, nale mene reviye
Mehde rehber karivan dedi, bu telli Zeynep'i yedi. Rehber karivan dedi, bu telli Zeynep'i yedi. Nale sesi gelir oda, zümzümeyi rügey yedi. Nale sesi gelir oda, zümzümeyi rügey yedi. Kendi becer behiştiden, behaye beynul haremin. Ey haremin ana. Aç kolları. Ey haremin. Batıganlı çarba bir ey haremin ey haremin an türbetin azlı kar yanma bu sen de alam Hüseyin yatıp sureti gal gonçayı perperim ey Ali Asgariyim Gonseye Perperim Yolu bir gözleyir Ağlayan gözlerim oğul Boğazın peykan Bölenin lay lay susuz ellerden ölenim lay lay ulduzum lay lay susuzum lay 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 eli lay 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 eli lay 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 Ey Ali Asgarim Evde görmüşsen de Anan polasına ne de la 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 diye Gonseye perperim Yolu bir gözleyim Ağlayan gözlerim oğlum Boğazın peşan Yani oh Bölenim lay lay Susuz ellerde Ölenim lay lay Ulduzum lay lay Susuzum lay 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 eli Sen el eserin can okşa okşa Lay eli lay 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 Ay bala bala Lay lay Ali lay lay Ele yana yana diyerdi Ali Medine'de iyileşerdi O boş beşiği koyardı kabağına Diyerdi Ali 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 Vallahi bu bend özümü böyle yandırar Diyerdi Ali Zamanede feleğin Məqsədi ələ gəldi O qədər ağlamışam Qonşular dilə gəldi Əli çox istəyirəm ki səni Bir gecə görüm yuxuda Əlində ox yuxuma Görürəm hər mələ gəldi bala Ayar, ayar, ayar Bala, bala, bala İsteyen de Hüseyin Seni çok ağladım Kundağım
neyse. Sobalar oğlum, ağamın kalbi yaralar oğlum. Lay lay balamın, lay lay eli lay lay. Bir haber yoktu. Diyerdi bala düz eliyirsen gelmişsen nemiden. Haklısan gelmiyesen, tün seni hoş saklamadım. Kör olunca gerek ağlaydım, oğul ağlamadım. Elvi bağladım ama yarovi bağlamadım. Diyerdi Ali, Ali bilirəm hal dudumuzdan, qoy 2-3 dənəsin deyim ondan dua eləyə. Diyərdi Ali bala, Allah oğul verər ana başın ucatmağa. Verdi səni qərib anovi tez qocatmağa. Bala ananın arzuları ciddən oğul bilməlidir. Bəzisi ağlamalı, bəziləri gülməlidir. 6 ayda nə biləydim ki, balam ölməlidir. Ucadı ya Hüseyin. Ah, ah, nə biləydim ki, balam ölməlidir. Bülbül görəndə ellerime ağlayım. Benim sümbül görende ellerime ağlayım. Benim kuşcan verende askerimi yadıza salın. Ahu görende ekberime ağlayım. Benim ya Hamid abi Hakkı Muhammed, ya Ali abi Hakkı Ali, ya Fatır abi Hakkı Fatıma, ya Muhsin abi Hakkı Hasan, ya Kadim el İhsan abi Hakkı Hüseyin. Allahümme inna nesalike ve ned'uke bismikel azim el a'zam el a'z el ecem el ekrem ve bil Hüseyin'i ya Allah. Ya Allah, ya Allah, ya Allah. Ya Rahim, ya Mugallib el-Kulub, sabbit kulubena ala dini. İlahi ellerimizi naumid kaytarma. Amin. Diyen diller mal öldürme. Amin. İşlememiz bizi kadrine atarma. Amin. Meherremi bize ahir meherrem karar verme. Amin. Meherrem ayının kalan gecelerinin aşuranın feyzinden bizi bir nesil eyleme. Amin. Hüseyin ağanın həqiqi əzadarlarından qərar verin. Amin. Qara köynəkləri əza libasların bizə mübarək elə. Amin. İmam Hüseyin ağanın Kərbəlasının ziyarətindən, qiyamətdə şəfaətindən bizi bir nəsib elə. Amin. Kimin hər nə dərdi var, hər nə hacəti var, dərdin götürüb gəlib İmam Hüseyin qapısına. Sən yan verirəm Əli Əsqarın boğazından tökülən nahət qana. Hamımızın hacətlərimizi rəva elə. Amin. Yanında en şerafetli ölümü bize kismet eder. Amin. Hatırına izzetimizi elimizden al. Amin. İslam'a, müsəlmanlara, bu xalqa xidmət eləyənləri müvəffəq elə. Xəyanət eləyənləri zəlil elə. İlahi dinin düşmənlərinə lənət elə. Gələn günlərimizi keçən günlərimizdən xeyir elə. İşğal altında olan qara
Qarabağımızı düşmən tapdağından azad elə. Bu torpaqların azadlığı yolunda canından keçən şəhidlərimizi Kərbəla şəhidləri ilə məşhur elə. Allah bu torpaqlarımızın keşiyində dayanan əskərlərimizi yerin göyün bəlasından hifz elə. Məndən iltimas dua eləyiblər, çox adamlar xahiş eləyiblər dua eləyək. Səni and verirəm Məhərrəmi Seyyid-i Şühədaya, hamısının hacətlərin rəva elə. İmam-ı Zamanı bizdən razı və xoşnud elə. Ağamızın zuhurun tez elə. Haqqı Muhammedin və Alih və bi haqqı Suratil Mübarəkətil Fatihəti Məəssalavat.